El bilir ki sen kiminsen, nazirinsen, aliminsen, hansı yalak hademinsen. Sosial şəbəkələrdə yayılan videoda vətəndaş ölkədə baş verən gedişatları və çətinlikləri dahi şairimiz Səməd Vurğunun El bilir ki sən mənimsən şeirini özünə məxsus şəkildə deməsi sosial şəbəkələrdə marağa səbəb olub. Həmin görüntüləri sizlərə təqdim edirik. El bilir ki sən kiminsən, nazirinsən, aliminsən, hansı yalaq hademinsən, bir cavab ver duysun hər yan Azərbaycan. Azərbaycan, mən bir nökər, sən bir ağa, odur ki bezmişəm daha, üst tutsam da daşa, dağa, gəl borcunu ver deyirsən, vergi yığmaq istəyirsən. Fəqət canımdan bezəndə, həqiqəti söyləyəndə, gəlib yaşadığım kəndə bezdirərsiz tez-tez məni, tutub öldürərsiz məni. Dağlarının yolu bərbad, meşələrin edir fəryad, ağacını kəsir cəllad, olur təbiətə gənim, şalban zavodların sənin.